Öpürəm hamınızı, təşəkkür edirəm, çox sağ olun. Hər vaxtınız xeyirli uğurlu olsun mənim əzizlərim. Mənim dünyamı izləyən, dəyərli, istəkli, çox sevdiyim tamaşaçılarımız, mənim sevdiyim eyni zamanda bizim ansamblin heyəti sizi çox sevir. Həqiqi mənada mənim dünyam verilişinə onlar böyük ürəklə gəlirlər. Mən sizə təşəkkür edirəm İsmail, çox çox sağ olun, var olun. Hə, mənim əzizlərim. Əvvəlcə bir neçə cümlə deyəcəm, ondan sonra mənim sizə öz sözüm var. Mənim məxsusa sizə öz sözüm var. Mən onu ilk dəfə görəndə, səsini eşidəndə, özü ilə uzaqdan uzağa tanış olanda, qiyabi tanış olanda, o səsi və o kimliyi çox bəyəndim. Amma bir az sonra. Amma mənim bu axşam ürəyimdə bir niskil vardı. O niskil o yana fırlandı, bu yana fırlandı. Dedim, o niskil sözündən xoşum gəldi. Zatən mənim həyatıma çox bənziyən, çox uyğun gələn bir sözlərdən biridir. Yalan dünya kimi, mənim dünyam kimi, məni satdın nəfsinə kimi, gözləyəcəyim kimi, şahanə sevgi kimi. Ondan sonra taliyə də sənindir, həyat da sənin, özün bilərsən. Bu kimi mahnılar neysə, mənim taliyimi izləyir, niyə bilmirəm. Amma nədənli, bəlkə mahnı desin sizə, çoxdan oxuduğum bir mahnıdır. Nostalji hisslər məndə bu günləri baş qaldırdı. Çünki çox arıqlamışam, əvvəlki nisəyə yavaş-yavaş bənzəməyə başlayıram. Əvvəlki nisə olmaq lazım, bugünkü yox. Mahnı oxumaq istəyirəm sizin üçün, mənim əzizlərim. Bir həyat, bir sevgi. Bəli.
Mənim əzizlərim, sujet gəlsin, sonra o insana olan münasibətimi sizə burada, mənim dünyamda bildirəcəyim. Şirin, qəlbə yatan səsi ilə ürəklərə yol tapan Zakir Əliyev. Kənd uşağı olduğundan onun səsi elə lap birinci dəfə kənddə kəsəkdə duyulub. Eldə obada ifası, zəngiulələri ilə artıq məhşur olan Zakiri 15 yaşında iştirak etdiyi 3-cü Respublika baxış müsabiqəsi ilə bütün Respublika tanıdı. Ulan olur, keçən keçir, bəlkə də indi daha kövrəlməyin yeri yox.
istedadlı Aran övladı, böyük həvəslə musiqinin ilk sirlərini təhsil aldığı Bülbül adını orta ixtisas musiqi məktəbində ilmə-ilmə öyrənir, ali təhsilini isə Mədəniyyət və İncəsənət Universitetində alır. Zakir Əliyev ömrünün ən yadda qalan məqamlarını indi mənim dünyamda sizinlə bölüşəcək. Bəli, mənim əzizlərim, gördünüz və bildiniz ki, o kimdir. Artıq siz anonslardan bilirdiniz. Amma mən bayaq dedim ki, onun haqqında fikrimi söyləyəcəyəm. Tam səmimi deyirəm. Onu ilk dəfə görəndə, yəni onun çıxışlarını ilk dəfə görəndə, mən belə bir ifadə işlətdim ki, ay aman, belə gözəl istedadlarımız var. Onlar niyə az-az görünürlər? Onlar, yəni görəsən, onların gələcəkdə arzu etdikləri uğurların gəlməsi, onlara mani olmayacaq və onlar tərəddüddə olmayacaqlarmı bu kimi istedadlar? Sən demə, belə bir istedadlar haqqında bizim böyük sənətkarlarımız artıq sözün demişdilər. Bəli, mən o insanı, o müğənnini, o xanəndəni çox bəyəndim, çox sevdim. Yenə demək istəyirəm ki, meyyar mən deyiləm. Yəni, ölçü vahidi olaraq mənim fikirlərimi bu cür qəbul etməyin. Amma bir şey bilək ki, mən artıq 43 illik sənətdəyəm və mənim bu sözü deməyə haqqım və ixtiyarım çatır. O bizim misilsiz, gözəl səsə malik olan Nəcib Qərbli dostumuz, bəli dostumuz, Respublikamızın əməkdar artisti Zakir Əliyevdir. Təşəkkür edirəm mənim əzizlərim, çox sağ olun. Zakir qardaşım, xoş gəlib, səfalar gətirib. Xoş gördün Nisa xanım. Mən bizi izləyən tamaşaçılarımızı salamlayıram, gözəl musiqiçilərimizi salamlayıram və sizi ürəkdən salamlayıram. Deyirəm ki, Nisa xanım, musiqi, bizim musiqimiz gözəl musiqi təbii ki, insanı, duyğulu insanı haldan hala salır. Və sizin bu gözəl nəğməni mən qulaq astım, çox sağ olun. Ürəyinizə sağlıq, səsinizə sağlıq. Allah sizi var eləsin. Həmişə səhnəmizdən əsi olmayasınız. Çox sağ olun. Ürək istəyən qədər Allah Taala sizə sağlam ömür nəsib eləsin. İnşallah, mən də istəyirəm ki, Allah Taala mənə, nəinki mənə, hamımıza, cümləmizdə Allah Taala sağlam ömür nəsib eləsin. Zakir qardaşım, biz əyləşək, biraz söhbət eləyək. Mənim sənə sualım var. Qonaq göşəmizə, həmiş olduğu kimi qonaqlarımızı qonaq göşəmizə dəvət edirəm və xoş gəlmisən deyirəm. Təşəkkür edirəm. Mən bayaq burada öz fikirlərimi bildirdim tam səmimi olaraq. Mən səni ilk dəfə görərək çox bəyəndim və düşündüm ki, yəni belə bir istedad düşündüm. Sənətini saxlaya bilərmi? Yarımçıda ona maniyələr ola bilər. Onu bu sənətdən qaçırtmaq istəyənlər ola bilər. Ay, həyif. Amma oxusun. Amma geriləməsin. Zakirin haqqında bir gözəl ustad sənətkar belə bir söz demişdi. Zakir balaca olanda o ustad kimdi, necə demişdi, nə tər demişdi, xahiş edirəm. Əlbəttə, anonsda da getdi. Mən, Nisə xanım, o vaxtı ölkəmizdə keçirilən Respublika baxış müsabiqələrinin birinin qalibi olmuşam 83-cü ildə, 3-cü Respublika baxış müsabiqəsinin. Və mən ilk növbədə bizi indi bu dəqiqə bəlkə də izləyir. Yəni, məni ilk dəfə səhnədə mənim haqqımda ilk xoş söz deyən bizim o vaxt Neftçala rayonunda Mədəniyyət Şöbəsinin müdürü vardı. Var idi, yəni Əli Bağbanov. Mən o efir vasitəsilə salamlayıram. Allah ona şəfa versin, can sağlığı arzu eləyirəm ailəsinə, bağlarına. Amma sən böyük sənətkarlardan, lap bağlıcı olanda. Yəni, bilirsiniz, o ilk, nə tər deyirlər, o əlindən tutan insan, o insan gərək, o deyir, bir tikə bilməyən, min tikə bilməz. Mənim həmişə həyat kredim bundan ibarəti, bir tikənin qədri bilməyən. Ona görə, yəni oradan mən istiqamətləndim və həvəsləndim. Deyək ki, gəldim zonalar üzrə bizi gözəl sənətkarımız, Allah yerin behiş dələsin, ruhu şad olsun, Əbülfət Əliyev. Bəli, mən orada oxudum səhnədə və o mənə orada gül də vermişdi mənə, mənim haqqımda xoş sözlər də demişdi. Əli müəllimə təbii ki, Əli Bağbanov bizim rəhbərimiz idi. Və sonraki etaplar biz Bakıda gəlib müsabiqələrdən keçmişik və bizə bizim böyük sənətkarlarımız hamısı qulaq asıblar, rəy veriblər və axırda bizə maestro Niyazi, Allah ruhu şad eləsin, axırın son sözü o deyib və bizi... Ay, nə gözəl faktlar bunlar. Bəli, bəli. Ondan sonra mən Bülbül adına Orta İxtisas Musiqi Məktəbinə
qəbul olunmuşam. Yəni dövlətimiz bizə xərç çəkib, bizi oxutdurub, sənətə gətirib və bizə gözəl müəllimlər təyin edib. Mənim müəllimim hörmətli professorumuz xalq artisti Arif Babayev olub və həmin dövrdə bizə Şövkət xanım Ələkbərova, ruhu şad olsun, İslam Rızayev, hər ikisinin ruhu şad olsun. Və onlar bizə dərs deyiblər və biz onların əlindən su içmişik. O dövrün nətər deyim, tərbiyəsini almışıq Nisa xanım. Yəni mən bütün ustadlara, dünyasını dəyişənlərə rəhmət diləyirəm, qalanlara can sağlığı diləyirəm və Arif müəllimə, bizim gözəl sənətkarımız, hamısına can sağlığı arzu edirəm, elə Əlbaba müəllimə, yəni Axan müəllimə, Alim müəllimə, hamısına can sağlığı arzu edirəm. Əlbəttə ki, nə gözəl. Uzun ömür arzu edirəm və onlar bizim bu sənəti çiyinlərində bu dövrə qədər gətirən böyük sənətkarlarımızdır ki, bizə ötürüblər. Bizim də borcumuzdur onları gənc nəsilə ötürək. Nə gözəl. Deməli, müsabiqədə oxunan mahnı. Samavar almışam, silənim yoxdur, hə? Bəli, bəli. Bir dərdə düşmüşəm, bilənim yoxdur, hə? Gənc ikən, belə bir sevgidən oxumaq, filan, beş məkan. Nə gözəl. Valla, o mahnı mən o qədər belə yazıq-yazıq oxudum ki, səhnədə. Aha, yazıq uşaq, yazıq-yazıq, yazıq-yazıq. Ay, sənə mən nə deyim? Allah yazıq eləməsin. Yəni ki, o qədər belə rəhmlən, belə... Şövkət xanım rəhmətli, Allah onu rəhmət eləsin. Səhnədə orada ürəyi xarab oldu Şövkət xanımın. Bəli, yəni ki, Allah nə bilim, keçənlərimizə rəhmət deyirik. Allah rəhmət eləsin. Əlbəttə, bilirsiniz nətərdir. Bayaq mən qeyd elədim. Bilirsiniz, siz deyirsiniz sənətdən getmək. Sənət üçün doğulan insanlar var. Sənətdə gərək, sənət üçün doğulasan. Bəli. Onun yaxşı günü də sənindir, pis günü də sənindir. Yəni o pis gündə sən İmtina eləyəsən ki, filan yerdə yaxşı çörək qazanınam, gedim filan yerdə oturum. Ya, artıq bu sənətkarlıqdır. Yəni, mən o cür yanaşıram. Mən alqışlayıram belə əzimkarlığını. Reklamlarımız var, müəmməzlərim. Reklamlar gəlsin, ondan sonra biz yenə də Zakir qardaşımızla çöxdəmək. Ay, çox sağ olun, Məhəmməzlər. Mən bura niyə gəldim, bilirsiniz? Orada çox otursam qardaşımla, o qədər söhbət edəcəyim ki, mahnı çıxacaq yaddan. Mən bura gəldim ki, Zakir qardaşım məni burada tək qoymasın, bu gözəl oğlanların yanında. Yoxsa məni oxuduracaqlar. Mənim də canlı oxumaq həvəsim yoxdur. Canlı-canlı oxuyur Respublikamızın əməkdar artisti Zakir Əliyev. Əlbəttə, belə gözəl musiqçilər olan yerdə, lazımdır ki, canlı oxumaq. Xalqımız bizdən canlı ifalar gözləyirlər. Oh,
dəfə mən səni görəndə sandım. İlk dəfə mən səni görəndə sandım. Qışımı döndərib yaz edəcəksən. Daha bilmədim ki cavan ömrümü daha bilmədim ki cavan ömrümü bir gül ömründən də az edəcəksən ya. Sevmişem, sevse de yaz gelsin ben onu yar sevmişem.
maşallah. Maşallah. Geçeyim ona otağımıza. Bu gözəl ansambla eşq olsun əlbəttə. Mən salamlayıram qardaşlarımı. Maşallah. Bas uşağını belə saxlayın. Maşallah gününüz olsun. Mən orada çox deyansam biraz yaxşı düşünəcək. Hə? Oxduracaqlar. Oxduracaqlar. Əlbəttə ki, onsuz da əl çəkmirlər məndən ki, oxuyun, oxuyun, oxuyun. Oxuyun da Nisə xanım. Həmişə. Amma zəki adam nə qədər oxuyar? Bəsdə qırxışı oxudun bəsdə. Allah qismət eləsin həmişə oxuyaq. Oxuya bilək. Bu mikrofon əlimizdən düşməsin. Allah sənəsi biləsin. Mən hələ bilmirəm. Mən yavaş-yavaş keçirəm nostalji hisslərə, nostalji mahnılara. Ona görə mən hələ inanmıram ki, bundan sonra oxuya biləm. Oxuyub-oxuyub olacağım monitor, nə olacağım keçdə? Oxuyub-oxuyub olacağım monitor, nə olacağım? Mənim əzizlərim, mən istəmirəm qonağımızı gözlətdirim orada. Nə bilim, valla bu müsabiqələr, yarışmalar, hər şey öz yerində. Ancaq mənim bu neçə-neçə ifaçıların arasında bəyəndiyim bir neçə gənc ifaçıları var ki, mən onlara söz verdim ki, mən sizi dəstəkləyəcəyəm. Çünki bir şey deyəcəm, bunu hər kəs yadda saxlasın. Salam verib, əleyküm salam ala bilən insanım, kiçik olaraq da böyüyə hörmət, təzim göstərməyi bacaran insan, ifaçılar, mənim hər zaman başımın tacı olublar və olacaqlarda. Bu mənim həyat kredimdir, bu mənim dilimin əzbəri şuarıdır. Kimindən asılı olmayaraq, yaşından asılı olmayaraq mən o evladı, o insanı canım qədər, evladlarım qədər çox sevirəm. Bəli, nə deyim, bəlkə söhbət edərik ondan sonra, bilərsiz nə var, nə yox. Mənim əzizim, eyni familiyanı daşıyırıq, çox qəribə şeydir. Mənim əzizim, çox sevdiyim, simpatiyam gəlir, bəli. Vüqar Qasımov gəlir! Vüqar, ay, xoş gəldin, xoş... Çox təşəkkür edirəm. Vüqar, nə şıxsan, maşallah, həmiş olduğu kimi. Çox sağ olun, minnətdarım Nisə xanım. Allah verələsin sizi və bütün ATV telekanalının rəhbərinə təşəkkürünü bildirirəm. Mənim bura dəvət etdiyinə görə çox xoşbəxtəm, çoxdan gözləyirdim bu təklifi. Nəhayət ki, buradayam. Çox hörmət etdim Zakir Əliyev, Respublikanın əməkdar artisti. Nə xoş mənə. Bizə də çox xoş. Buyur, əzim, keçək qonaq göyüşəsinə. Ondan sonra bir əz biz nəfəsimizi dərək, biz yol gəlmişik, uzaqdan gəlmişik və çox xoş gəlib səfalar gətirmişik. Vüqar, nə tərsən qadası, keyf, əhval, işlər necə gedir? Salamatçılıq, gözəllikdirmi? Nə gözəl? Çox sağ olun, Nisə xanım. Bir daha təşəkkür edirəm sizə. Çox sağ ol, əzim. Belə sərəkarlarla yanbayan tuturum. Sən bir az nəfəsvi dar, bir az bizim dər, nəfəsvi dar, genə başladı. Mən bilmirəm mənə nə olub. Hə bu, 43 il, 45 il oxuyandan sonra yavaş-yavaş deyəsən, məsələlər həll olmağa başlayır. Ona görə başlayırsan, lağ-lağ-lağ-lağ-lar, lər-lər-lər-lər danışmağa. Zakircan, mən gözəl səs, gözəl ifanı çox sevirəm. Doğrudan çox bəyənirəm. Ona görə bəyənəndə də başlayıram oynamağa, özümdən asılı olmayaraq hər müğənnilərin ifası zamanı başlayıram aktrisalıq eləməyə. Yəni, o oxuduğum sevgi mahnısına münasibət göstərməyə başlayıram. İncimədin ki, məndən bu şıltaqlığımdan, evdə filanda küsməzlər ki. Əksinə, mən bir az da həvəsləndim, bir az da özüm də istədim ki, mahnını obrazını verə biləm. Yəni, çalışdım ona. Amma yaxşı, amma yaxşı. Çox gözəl, yəni, çox sağ olun. Evdə qışqırıb eləməzlər, qışqırıb eləməzlər, o neydi o, insanxan girdi qolva, əlini qoydu çiynivə, olur ya belə şeylər. Ona dirən əlini çiynindən götürsün, ona dirən yanında deyənməz, demədilər ki. Yox, yox, deməzlər yəqin ki, bizdə şükür Allaha, hər şey qaydasında da Allaha şükür. Bir də Zakir, mənə tanıyırlar da, hə? Həm mənə də tanıyırlar. Öpürəm, səlim. Yəni, doğrudan-doğrudan mənə, gələ doğrudan-doğrudan. Bu nədir mənim üçün bilmə doğrudan-doğrudan? Dünən biz Vüqarla söhbət edirdik. Mən təbii ki, ona soruşsam da nə oxuyacaqsən, yəqin ki, onun öz işidir. Vüqar bilir ki, mən heç vaxt demərəm ki, hökmən bunu oxumalısan, bunu oxumalısan. Çünki ürək onun fikir onu Vüqar götürərsən, cavablandırmaq istəsən əgər. Dünən elə söhbət elədik, deyirəm, ay Vüqar, bu nədir mənim dilmə çibə, doğrudan. Və tərgitmək istədiyim halda genə təkrarlayıram. Vüqar deyir ki, hə, mənim də deyim, necə demişdin, beynində qalıb.
yadımda qalıb o söz. Hər dəfə deyirsiz doğrudan. Axırda bir dəfə deyirsiz yalandan. Yalandan. Bir dəfə deyirsiz ki yalandan. Zakircan, sən Bakıya gələndə artıq oxuma məsələn ortalığa çıxanda, meydana çıxanda mama sənə deyibmiş ki niyə gedirsən? Ya nəsə belə bir şey olubmuş mama sənə hə nigarançılıq çəkib, niskilli olub. Yox, mənim Bakıya gəlməyim əlbəttə mən öz ailəmizə minnətdaram, yəni qardaşlarıma, bacılarıma, hamısına. Buradan salam göndərirəm hamısına. Yaxşı bacı qardaş deyir həyatda yaxşı varlıqdır. Yəni yaxşısı əlbəttə ki, yəni buna görə mən böyük qardaşım, Rafiq qardaşıma minnətdaram ki, məsələn o vaxtı mən düzdür müsabiqədə gəldim, çıxış elədim, qalib oldum. Amma getdim kəndə və günlərin bir günü qardaşım gəldi, dedi ki, sən Bülbül adına Orta İxtisas Musiqi Məktəbinə qəbul olmuşsan. Sən bilirsən, bura haradır. Yəni, doğrudan da o vaxtı, o dövrdə Bülbül adına Orta İxtisas Musiqi Məktəbində hər adam oxumurdu, hər insan təhsil almırdı. Orada hansı, yəni vəzifəli adamların evlatları təhsil alırdılar, oxuyurdular. Profesional təhsil idi, yəni doğrudan o cür idi. İstəyir musiqi ədəbiyyatı, solfeggio, qarmoni, yəni bütün bunları tədris eləyirdilər, hamısı yüksək səviyyədə. Və qardaşım mənə götürüb gəlib, yəni Bakıda oxumuşam, onun evində qalmışam. Nə gözəl, nə gözəl. Təhsil alam, həmişə mənə dəstək olub. O biri qardaşım, Tofiq qardaşım, həmişə mənə dəstək olub. Mən hamısına can sağlığı arzu eləyirəm. Və əlbəttə ki, anam Allah ölənlərinizi rəhmət eləsin. Mən atası, yəni mən həyatda bir şey, o müsahibələrimdə demişəm, ağrıdan mənə bir şey var ki, atamın məni oxuyan kimi görməməyi, yəni atamın məni səhnədə görməməyi. Yəni o məni doğrudan Mən gözəl səs, gözəl ifanı çox sevirəm, doğrudan çox bəyənirəm. Ona görə bəyənəndə də başlayıram oynamağa, özümdən asılı olmayaraq, hər yəni, müğənnilərin ifası zamanı başlayıram aktrisalıq eləməyə. Yəni, o oxuduğum sevgi mahnısına münasibət göstərməyə başlayıram. İncimədin ki, məndən bu şıltaqlığımdan, evdə filan da küsməzlər ki. Əksinə, mən biraz da həvəsləndim, biraz da özüm də istədim ki, mahnını obrazını verə biləm, yəni çalışdım yaxşı, ona. Amma yaxşı. Çox gözəl, yəni çox sağ olun. Yəni, evdə qışqırıb eləməzlər, qışqırıb eləməzlər. O neydi o, İsaxan girdi qoluba, əlini qoydu çiynivə, olur belə şeylər. Ona deyirən əlini çiynindən götürsün, ona deyirən yandı deyənməz, demədilər ki. Yox, yəqin ki, yəni, bizdə şükür Allaha, hər şey qaydasındadır, Allaha şükür. Bir də Zakir mənə tanıyırlar da, hə? Yəni, mənə də tanıyırlar. Öpürəm səni. Yəni, doğrudan mənə, gələ doğrudan. Bu nədir mənim üçün dilmə doğrudan? Dünən biz Vüqarla söhbət edirdik. Mən təbii ki, ona soruşsam nə oxuyacaqsən, yəqin ki, onun öz işidir. Vüqar bilir ki, mən heç vaxt demərəm ki, hökmən bunu oxumalısan, bunu oxumalısan. Çünki ürək onun fikir onu Vüqar götürərsən, cavablandırmaq istəsən əgər. Dünən elə söhbət elədik, deyirəm, ay Vüqar, bu nədir mənim dilmə kimi, doğrudan. Və tərgitmək istədiyim halda yenə təkrarlayıram. Vüqar deyir ki, hə, mənim də deyim, necə demişdin, beynində qalıb. Yadımda qalıb o söz, hər dəfə deyirsiz doğrudan, axırda bir dəfə deyirsiz yalandan. Yalandan, bir dəfə deyirsiz ki, yalandan. Zakircan, sən Bakıya gələndə, artıq oxuma məsələn ortalığa çıxanda, meydana çıxanda, mama sənə deyibmiş ki, niyə gedirsən, ya nəsə belə bir şey olubmuş mama sənə, hə, nigarançılıq çəkib, niskilli olub. Yox, mənim Bakıya gəlməyim, əlbəttə mən öz ailəmizə minnətdaram, yəni qardaşlarıma, bacılarıma, hamısına. Buradan salam göndərirəm hamısına. Yaxşı bacı qardaş deyir həyatda yaxşı varlıqdır. Yəni yaxşısı əlbəttə ki, yəni. Buna görə mən böyük qardaşım, Rafiq qardaşıma minnətdaram ki, məsələn o vaxtı mən düzdür müsabiqədə gəldim, çıxış elədim, qalib oldum. Amma getdim kəndə və günlərin bir günü qardaşım gəldi, dedi ki, sən Bülbül adına Orta İxtisas Musiqi Məktəbinə qəbul olmuşsan. Sən bilirsən, bura haradır. Yəni, doğrudan da o vaxtı, o dövrdə Bülbül adına Orta İxtisas Musiqi Məktəbində hər adam oxumurdu, hər insan təhsil almırdı. Orada hansı, yəni vəzifəli adamların evlatları təhsil alırdılar, oxuyurdular. Profesional təhsil idi, yəni doğrudan o cür idi. İstəyir musiqi ədəbiyyatı, solfeggio, qarmoni, yəni bütün bunları tədris eləyirdilər, hamısı yüksək səviyyədə. Və qardaşım mənə götürüb gəlib, yəni Bakıda oxumuşam, onun evində qalmışam, təhsil alam, həmişə mənə dəstək olub. O biri qardaşım,
Tofiq kardeşim həmişə mənə dəstək olub. Və hamısına can sağlığı arzu eləyirəm. Və əlbəttə ki, anam Allah ölənlərinizi rəhmət eləsin. Mən Allah atası, rəhmət eləsin. Yəni, mən həyatda bir şey, o müsahibələrimdə demişəm, ağırdan mənə bir şey var ki, atamın məni oxuyan kimi görməməyi, yəni atamın məni səhnədə görməməyi. Yəni, o məni doğrudan bir evlat kimi həmişə ağırdır. Yəni, anam Allah rəhmətə, anam da rəhmətə getdi, yəni ki, ruhu şad olsun. Anam həmişə mən sənətimlə yaşayırdı. Yəni mən oxumağımı eşidəndə o pərvazlanırdı. Evlad yaxşı olanda valideyn üçün bu bir yaşamağa stimuldur. Mən elə deyərdim. Bu onun yəni, həyatının ömür boyu hədiyyəsi olur. Hədiyyəsi ana üçün. Olur. Evlad yaxşı olanda o anaya ömür boyu, ömürlük bir hədiyyə olur. Nə deyim, yəni kövrək notlardır bunlar. Yəni, amma ki, neyə bilər, həyatdır bu. Bu bunu əgər mən yaşamışam, həyat mənə dərs keçib bu yaşıma bəli, qədər və arzu eləyirəm ki, qəlbimdə olan duyğularımı mən musiqiyə verə bilim. İnşallah ki, onları hamısını biz eşidəcəyik mahnılarında, musiqilərində, muğamında və gözəl səsində. Vüqarcan, reklamlarımız gəlir. Onda Vüqarcana mən sualımı saxlayım. Reklamlardan sonra inşallah buradayız. Əzizləri, biz mənim dünya verilişindəyik. Yox, başqa verilişdəyik. Güya cəmaat görmür ki, biz hansı verilişdəyik. Danışdı da, nə olub sən, sevincək olmuşsan. Özvə gəl, biraz yavaş, yavaş, toxla biraz. Biz mənim dünya verilişindəyik. Bilirik də, görürük də. Vüqar, mən sənə bayaq sual verdim, amma sualdan qabaq, mən öz fikrimi sənə bildirmək istəyirəm. Sən bilirsən ki, sən mənim simpatiyamsan. Yəni, çox sağ ol, minnətdarım. Sən sağ ol, doğrudan sən mənim doğrudan. Yalandan Vüqar mənim simpatiyamdır. Onun səsini eşidəndə, onun o mənəviyyatını, onun o mərdliyini görəndən sonra, eyni zamanda gözəl ifaçı olduğunu görəndən sonra mən Vüqarı daha çox istədim. Ona hörmətim artdı. Vüqar, bax sənin müəllimlərin, müəllimin, ilk müəllimin kim olub? Heç olmasa onun haqqında bir kəlmə danışa bilərsənmi? Sonra keçəcəyik mahnıya. Əlbəttə ki, mən bunu dəfələrlə vurğulamaq istəyirəm. Dəfələrlə yerlərdə də vurğulamışam. İlk müəllimim, nə xoş mənək, Əli müəllim Bağbanov olub. Bir yerdə, bir vilayətdə, bir məkanda. İnsanların əlindən tutub Əli müəllim, həqiqətən. Allah razı olsun, hal-hazırda vəziyyəti çox pisdi. Allahdan şəfa diləyirik onu. Sonra özün tədricən başladın. Daha sonra mən müsabiqələrdə oldum. Sağ olsun, o vaxt rayon üzrə hakimiyyətlər mənə kömək elədi. Çıxdım, istedadlar axtarıb. Müsabiqəsi var idi o vaxt, 2003-cü ildə. 5000 nəfərin içindən 25-liyə seçildim. Daha sonra nə bilim, çox müsabiqələr oldu. 5000 nəfərdən 25-liyik, amma bugünləri biz sənin səsini eşidək və bizim cəmaatımız, mənim dünyamın izləyiciləri görsün ki, mənim seçdiyim, sevdiyim və simpatiya bəslədiyim Vüqarım kimdir? Mən ümumiyyətlə, Nisə xanım, çox gözəl bu cür ansambla varsa, təbii ki, canlı oxumalıdır. Rica etsəm, inşallah. Onu birisi mikrofonu götürək oxumaq üçün da, sən bilirsən də, peşəkar müğəndisən. Sənə nə demək lazımdır ki, sən hansı mikrofonu götürməlisin? Mənim əzizlərim, bəli, indi isə oxuyur bizim əzizimiz Vüqar Qasımov. Bir çoban qızını çeşme başımda ayamam.
qazına gördüm çeşmə başında ayama qoşaqlar var üzündə tirmə başında vay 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 qoşaqlar var üzündə tirmə başında Bakılı kız paytaxtımın gözəli sən öz yurdumun öz eşqimin əzəli sən ay Bakılı kız paytaxtımın gözəli sən öz yurdumun öz eşqimin əzəli sən
çınar yarpağı nəğmə dedi küləklər Gitti kızın dodağı bir döyünür ürəklər Əsli çınar yarpağı nəğmə dedi küləklər Gitti kızın dodağı bir döyünür ürəklər Gəldi ömrümün gənc illəri Ah nə şadam mən Çok sağ olun, çok teşekkür ederim. Çok sağ ol Vüguz, çok sağ ol Mermezliğim. Gel keçeyi qonaq otağımıza. Hı, Zakir müəllim. Sağ ol, sağ ol. Zakir müəllim buradan sağ ol, sağ ol deyir. Bəli, Vüguz çok sağ ol, sesini de sağ ol. Mən, hə, mən heç deyim. Hoşuma gələn ifa olandım. Çox çətindir Nisa həyəcan xanım. Var, ya, həyəcan da var, həyəcan da cavandır, gəncdir. Yəni ki, bunlar hamısı yəni evdə oturub dörd divar arasında oxumağına var ki, yəni əsas ha. bu boyda əhalinin qarşısına çıxmaq. Öz halında, öz təbində, sənə bir söz məsələn, deyən yox. Bəli, ümumiyyətlə, məsələn, canlı müsahibə vermək. Məhəlbət yəni illərlə yani. İnsan qazandığın bir saniyənin içərisində itirə bilər. Ha. Yani ona göre hem de ifaçı kimi de. Yani ben yukarı açığı kulağı asmamıştım. Yani birinci defa da eşitirdim. Sizin simpatiyası çok yakışıdır. Doğrudan. Beğendim ve hem yerlimdir. Ben uğurlar arzu edirəm. Ve çok təəssüf edirəm ki bu vaxta kadar biz yani görüşməmişik, tanımamışız. Uğurlar arzu edirəm. İnşallah ben güman edirəm ki her şey yakışı olacak. Mən, hər adama da dəstək olmuram. Bəzi Zakircan, bəzi müğənnilər var ki, onlar zorla deyirlər ki, güya onlar mənim tələbələrimdir. Heç Vüqar da mənim tələbəm deyil. Sadəcə olaraq yarışmada o məni seçdi və mən də onun adından deyə bilərəm ki, nə yaxşı ki o məni seçdi. Çünki mən öz evlatlarımı, öz əzizlərimi, öz qardaş və bacılarımı yarı yolda qoyan deyiləm. Dişimlə, dırnağımla da olsa mücadilə edib istedadlı bir insanı, istedadlı bir kəsi meydana çıxarmağı bacarıram. İnşallah mənə də yardımcı olan gözəl insanlar var bu həyatda. Vüqar, çox maraqlı mahnı oxudun. İndi mən bölgələrə bölmək istəmirəm. Nədənsə Bakılı qız mahnısı oxuyanda mənim belə ürəyim qəşş eləyir. Niyə belədir mən? Amma özüm niyə oxumuram o mahnı mən bilmirəm. Bax, repertuar seçmək sənin üçün nədir? Bax, necə axtarırsan, hansı musiqiləri sevirsən, bəyənirsən? Onu eşitmək istərdim. Qoy Zakir qardaşını da eşitsin ki, bax, belə bir gənc müğənni nələri sevir. Müğənnidə əgər bir insanın səsi varsa, oxuyursa, ilk növbədə repertuar seçimi çox vacibdir, əhəmiyyətlidir. Hı -hı. Səsi olmalıdır müğənnim və repertuar seçimi. Səsi var, onu Allahdan verilib. Onu millətə təqdim etmək üçün repertuar seçimi şərtdir, 100%. Nələr seçirsən sən? Nə hansı repertuar, hansı musiqiləri sevirsən? Valla... Bir ikisini eşitdim, belə hayılmayıl oldum. Bəli, klasik mahnılara. Aha. Şövkət Ələkbərova, Rəşid Behbudov kimi. Sənətkarlar, karifeylər. Mənim ruhumun qidasıdır musiqi, onların musiqisi. Valla, nə deyim mən? Ne o mahnılarla böyümüşəm. Düzdür, muğam sinifini bitirmişəm. Mən həmişə bir məqsədim olub ki, musiqinin, bu sənətin hər bir janrı haqqında məlumatım olsun. Muğam janrı bitirmişəm. Estrada şükür Allaha bilirəm, estrada mahnılarını. Harici mahnılar bilirəm. Və klasika, əsas dayandığım janr klasikadır. Mən üçün geçmişdim Zakircan Vüqarın bizim o Azərbaycan film kino studiyasının çəkdiyi filmlərdən, yəni 50-ci, 60-cı, 50-ci illərə qədər ki filmlərdə o gözəl musiqilər vardı. İndi sadalamaq istəmirəm baxdım. Nə gözəl oxuyur Vüqar. Zakircan, sənin mən gənə deyirəm, bir daha anlatmaq istəyirəm ki, mən meyar deyiləm, mən bəyənirəm, samısı bəyənir deyə və yaxud da bəyənməlidir, xeyr. Sadəcə, mən bayaq dedim ki, mənim də müəyyən qədər bəlli bir yaşım var və müəyyən bir sənət stajım var və zövqüm də var, mənim zövqüm pis deyil. Oxuduğunuz nəğmələr də Nisa xanım, yox, yəni seçimdə, seçimdə. Mən insanları qəlbinə görə seçirəm. Mən insanları səsinə görə seçirəm. Mən insanların bu sənət camiyasında seçdiyi repertuara görə seçirəm. Və onlar mənim
əqlimin, zəkamın, əqidəmin dostları olurlar. Biz sizinlə hər gün görüşmürük ki, hər gün də telefonla danışmırıq və belə dostlarımız da var bizim. Amma onlar mənim qəlbimə, ürəyimə həkk olublar. Onların çoxları mənim dünyanın verişində olublar. Mən qayıtmaq istəyirəm Zakirin biri vardı, biri yoxdu mahnısına. Nüsrət Kəsəm Əlinin sözləri. Hə. O mahnı da çox, çox yaxşı getdi və bugün də o mahnı. Mən səhv eləmədim ki, sevilir. Sözləri Nüsrət Kəsəm Əlinin musiqisi Namaz Əli Mehdiyevə aid olan, bəli. O kimə ithaf olunmuşdur? Allah ruhların şad eləsin. O kimə ithaf olunmuşdur? İthafsız mahnı yoxdur, eləmi? Əlbəttə, ithafsız mahnı yoxdur. Əlbəttə, bu şiir Nüsrət Kəsəm Əli tərəfindən yazılıb öz həyatıdır Nüsrət Məlimin. Allah Nüsrət Məlimi rəhmət eləsin. Amma mahnı mənə həsr olunub. Yəni, mənim dostum Namaz Əli Mehdiyev məhz bu musiqini mənim üçün bəstələmişdi. Allah o rəhmət eləsin, cavan dünyasını dəyişdi. Və bu mahnı biz birinci dəfə elə qulağısında ikimiz də ağladıq. Düzdür, onun o vaxt atası da, anası da sağ idi. O da ağladı, amma mən atam ki, yox idi, yəni mən o vaxt anam sağ idi. Amma mən təbii ki, o hisslər mənə sirkələməyə bilməzdi. Yəni, özüm də kövrək insanam. Yəni ki, amma o mahnını oxuyandan sonra və bizim əziz qardaşımız, mən elə həmiyyirliyim, Fuad Dadaşıb buna gözəl bir klip çəkdi. Salamlayıram efir vasitəsilə, Fuad baxırsa bizə. Və o klipdən sonra tamaşaçılar daha da bu mahnını sevdilər. Və Nüsrət müəllim özü də efirdə ifa, nətər deyərlər, özü təsdiq elədi ki, dedi, mənim 200-dən artıq sözlərimə mahnı bəstələndi. Amma ən gözəl, dedi, musiqi, o dedi, bir qara oğlan var, biri vardı, biri oxuyub. Yəni, o vaxt elə də, yəni, o böyük şair deyə, yəni, mənim adımı bilməyə də bilər. Yəni, amma elə mənə, məsələn, küçədə deyirdilər, biri vardı, biri yox, oxuyan oğlan. Məsələn, bu mənə üçün fəxirdir. Yəni ki, tamaşasının əgər qəlbində, nətər deyərlər, o sima, sima olaraq yaddaşda qalırsa, o siz dediniz, ürəyə təsir eləmək, bəli, bəli. İnsanın ruhuna təsir eləmək. Əsl musiqi odur ki, incəsənət ümumiyyətlə, odur ki, insanın ruhun özündən alsın. Canım. Bəli, yəni o incəsənət odur. Əgər biz burada saatla oxuyuruq, bir saat oxuyursan, heç bir ruh mənə verə bilmirsənsə, yəni ona hansı adı incəsənət ola bilər ki? Yəni ona görə əsl incəsənət, əsl sənət adamı. Bax, biz burada söhbət edirik, haldan hala düşürük. Yəni birdən bədənimiz gizildir. Yəni o insan dərinliyində bir ruhunda bir nətər deyərlər, nöqtələr var ki, ora dəyəndə istərsəməz. Çünki o həyatı biz hamımız yaşayırıq və sənət yolunda çox keçmə keçdi, yollar var, doğrudan var. Zakircan, heç canın ağrımasın. Bir bənd də olsa, İsmail, o biri vardı, biri yoxdur ya. Mən bilirəm, siz məşq eləmişsiniz, yəni bu sırf Zakirin özünə, rica etsək, tanallığı falan ayarlayın, ay sağ ol. Mikrofonu götür, elə buradaca belə rahat-rahat dəmədəm, istəyirəm ona qulaq asın. Bravo, Sofiyyəm. Ürəyin istəyirsə burada bir şey. Ulan o, keçən keçir, bəlkə indi daha kövrəlməyin yeri yox. Ulan o, keçən keçir, bəlkə indi daha kövrəlməyin. Ömrüm boyu belə gəlir mənimki əvvəlindən biri vardı, biri yox. Əvvəlindən biri vardı, biri bizim evden biri var.
olan olur, kesen kesir bəlkə də. İndi daha kövrəlməyə yeri yok. Ömrüm boyu belə gəlim mənim ki, əvvəlindən biri vardı. Sürət müəllimin Namazəli Mehdiyevin ruhu şad olsun. Görürsünüz, bax, görürsünüz, siz duyğulu insansınız, Nisə xanım. Yəni, ifa, əlbəttə ki, uşaqlar, çox təşəkkür edirəm, siz sağ olasınız. Bu, bu mənim həyatımı, əlbəttə, düzdür, o vaxta qədər mən bir çox musiqilər də ifa eləmişdim. Amma burada elə bir ki, bu, elə bir mənim səsimə yazılmış bir musiqidir. Yəni, doğrudan, yəni ruhuma. İndi mənim üçün bunu oxumaq. Mən sizə belə toylarda, məclislərdə bu mahnının pərəstişkarları var, yəni xalq arasında. Onlar bir məclisdə görsən, 3 dəfə, 4 dəfə bunu oxudurlar mənə. Yəni, Zakir, bunu ürəklə oxuyursan, çünki sən hər bir insan o yəni, anlıq ürəklə oxuyur, onun taliyyə həyatından bağlı. İndilaf bunu təsir oxuyuram, Nisa xanım, çünki indi anam da dünyada yoxdur. Allah yani, rəhmət eləsin. Valideyn insansın, ana xüsusilə elə bir varlıqdır ki, yani, ana çox müqəddəs varlıqdır. Ananın yoxluğu ilə adam barışa bilmir. Vallahi, of, yani, of, of. Yani, vallahi, Allah. Yani, mən qəmli notlara toxunmaq istəməzdim, amma ki, siz doğrudan duyğulu insansınız və sizin oxuduğunuz o nəğmələr, o mahnılar ki, ifa eləmişsiniz. Bizim həmişə ruhumuza məlhəm olur. Xalqımızın ruhuna məlhəm olur. Məndən danışmayaq. Vallahi, ya, yani, bilirsiniz nə tərdim, Nisa xanım. Bu indi bu gəlişi xoş sözlərdir. Yəni ki biz ifaçıyıq, biz onu. Bəs də öldürürəm səni. Mənim özlərim reklamlar gəlsin, reklamlardan sonra yenə mənim dünyamda əziz dostlarla bərabər. Çox sağ olun mənim əzizlərim. Zakircan, reklam arası nə söhbətlər olur? Hərdən mən cəmaata, xalqımıza bunu eşdirirəm də. Zakir qardaşım istədi kompliment desin mənə, onun səsini kəstim ki, mənlə danışma. Dedi, bitti danışma gələ. Biz sizi dəvət eləmişik ki, sizi burada vəsv eləyək. Sizi, zaten sizi xalq sevir, bəyənir, yəni bu istisnasız. Sadəcə ürəyimdən gələn sözlərdir ki, mən qardaşıma və evladımıza o münasibəti göstərməliyəm. Evladımla biz fikirləşirik nə proyektlər quraq, nə projelər quraq. Allah xeyir versin. Mənim hələ bir, iki nəfər də dostum var ki, biri biraz mənə belə qurur göstərir, hələ gəlmək istəmir. O ilə mən danışacağım bu yaxınlarda. Gəlməsə, özüm gedib onu gətirəcəm bura. Vüqar, nə oxuyaq? Heç olmasa bir belə nə... Ayrılıq oxuyaq. Məşq vaxtı biz səninlə ayrılıq oxumuşduq. Oxuyaq. Amma birisi mikrofona. Hə? Bəh. Gedim,
kara gece. Olsundur hicrinle kara gece. Bilmirem ben gidim hara. Thank you.
Çok sağ ol Vüqar. Çok sağ ol maşallah. Zakir kardeşim. Sizə qüvvət. Bəli. Sən düşünmə ki biz səni burada duetdən kənar qoyduq. Amma bir şey ikimiz də etiraf edirik ki mən Zakir kardeşimdən həvəsləndim. Onun səsi, onun doğrudan tam tam səmimi deyirəm. Onun səsi bizi həvəsə gətirdi. Mənim əzizlərim, mənim dünyamda demişdim ki, həmişə hər şey olur. Birdən-birə bədahətən mahnı oxuya bilərik, birdən-birə mən kövrəlib ağlaya bilərəm, birdən-birə mən sərtləşə bilərəm, birdən-birə mən dünyanı, yox dünyanı yox, öz dünyamı uçurda bilərəm, dağıda bilərəm. Ağlamağa inandım. Çünki bu mənim, bu mənim dünyamdır, mənim əzizlərim. Bəli. Ağlamağa inandım, amma sərtləşməyə inanmadım. Aa, sərtləşməyə inanmadı. Bax, orada iki dənə gözəl xanım əyləşib, dünənləri mən məkyajdaydım. Sağ olsun Günarə xanım, yəni o mənə məkyaj edirdi. Dedi ki, bəs burada bizdə salonda, indi birazdan onları anons edəcəm, bəs xanımlar, qızlar gəlib ki, sənin saçını üzün düzəltsinlər. Dedim, nə? Əl dəyməsinlər mənə. Mənə əl vurmasınlar. Yox. Qızlar belə baxır, belə mətəl ki, bu din sədasın var. Bu nə səs ki, bu nə? Aləmi orada dağıtdım bir-birinə, nələr? Dəyməsinlər, özgə əli mənim saçıma dəyə bilməz, özgə əli mənim üzümə dəyə bilməz, dəyməsinlər. Günlər xan belirəyim. Nisa xanım, çox gözəl insanlardır, qəşəng ustalardırlar, belə filan. Aləmi dağıdıran bir-birinə, sonra birdən-birə iki dənə xanımın güzgüdən gözlərinin için gördüm. Gözlərinə baxan kimi, heç dəqiqə keçməyib, burada qırğın, qiyamət birdən belədimi? Ay Allah, bunlar necə gözəl insanlardı. Mən onları doğrudan gözlərindən çox sevdim, Vüqar. Valla, doğrudan. Göz deyir Nisə xanım. Doğrudan. Gəl doğrudan, əvəz eləkliyilə. Həqiqətən. Həqiqətən onları mən gözlərindən çox sevdim. Əslində. Düşüb də dilimizə. Göz deyir qəlbin aynasıdır, Nisə xanım. Ona görə göz doğrudan da çox şey deyir. İnsanın üz çizgiləri onun daxili dünyasından xəbər verir. Bu da qurban olduğunun bizə bəxş elədiyi vəl bir varlıqdır. Zakircan, ata musiqi ilə atanın əlaqəsi vardır mı? Atam musiqinin həqiqətən çox sevdir. Genetik gəlir, bu musiqi duyarlıdır. Düz deyirsiniz. Yəni, mən elə gözümü açandan, yəni dərk eləyəndən evimizdə həmişə bizim plastinkalar olub o vaxt, vallar. Vallara qulaq asmışıq, Zülfad Gözəlovun, bizim klasik xanəndələrimizin, elə müasir xanəndələrimizdən də, yəni Arif Babayevin, Rəhmət İslam Rızaevin, belə bizim evdə vallara olub, Əbül Fətəliyevin, yəni rəhmətliyin. Ona görə elə bir ki, mən muğama çox bağlanmışam, musiqə bağlanmışam, uşaqlıqdan. Amma təbii ki, mənim, məsələn, o vaxt bizdə, məktəbimizdə gözəl proqramlar tərtib olunurdu. Coğrafiya gecələri keçirilirdi, yəni uşaqları həvəsləndirirdilər. Bizim bir adil müəllim vardı, riyaziyyat müəllim idi, amma həm də qarman çalırdı, yaxşı qarman ifadəsi idi. Yəni, bizi cəlb edirdilər orada, istedadımız oradan yavaş-yavaş üzə çıxıb. Amma məsələn, mən ilk, deyək ki, evdə hazırlayan Lalə bacım olub, ilk mahnı mən o hazırlayıb. Yəni, ilk mahnı mən o vaxt 4-cü sinifdə oxuyurdum, Arazam, Körə, Bəndə. O mahnını oxuyurdun, Niyamətdin Musayevin, bizim gözəl sənətkarımızın musiqisidir o, salamlayıram efir vasitəsilə və o mahnını oxuyurdum, özdə o qədər belə yumuşaq səsim vardı. Mənim əvvəlki səsim xırdalıqsız səs idi. Yəni, mənim vokala daha çox səsim meyilli idi daha doğrusu. Necə oldu bəs birdən-birə? Mən gəldim, elə Muğam sinifinə düşdüm, Arif Babayevin sinifinə. Elə Arif müəllimlə məqlağası o vaxt dedi ki, sən vokala gedə bilərsən də, yəni sənin səsin o tərəfə meyillidir. Amma mən ağladım sinifdə. Dedim ki, Arif müəllim, bizim evdə hamı muğama qulaq asırlar. Mənə kim qulaq asacaq? Ayam, mənə kim qulaq asacaq? Hə, valla. Amma o qədər üzərimdə işləyirdim. Mən musiqi ilə ümumiyyətlə nəfəs alıram. Nisə xanım, and olsun Allah. Yəni, mən musiqidən aldığım zövq, həyat eşqi, orada hər şey var. Yəni, hər şey var. O, siz deyirsiniz, bir dəqiqə kövrəlmək. Bizim sərt üz deyirsiniz, o sərt üz bizdə O anı ola bilər, nəsə belə dəyişir, amma o həlimlik o dəqiqə adamın qəlbinə hopur. Zakircan, mən bura verişi başlayanda bir mahnı oxudum, bir həyat, bir sevgi. Bəli. İnsan
Mən get-gedə yəni yaşım üstə yaş gəldikcə hər kəndə bunu mən demək istəməzdim. Çünki zaten mən uşağım hələ böyüləmişəm. Bəli. Bir həyat bir sevgi dedikdə mən həqiqətən get-gedə anlayıram ki insanın yəni Allah sevgisi öz yerində bütün bəşəriyyətin anlamında. Amma insanın bir sevgisi olur. O da ana. Bəli. Bir dostu olur, bir sevgisi. Hə. Onun bütün həyatı, canı, qanı ana olur. Mən gün bə gün bunu çox dərk edirəm və hətta türk müğənnilərinin ifasında bir mahnı vardı. Ellər qadir qiymət bilmiyor, bəli, annə. Bəli, kimsə sənin qədər sevmiyor annə. Doğrudan da bəli. Ana sevgisi bəli. Bambaşqa bir sevgidir, ana sevgisi. Yəni ən çox qanın qarı olanda danış. Az da olsa biraz. Mənə o qədər xoşdur ana haqqında eşitmək. Deyək ki, biz 8 uşaq olmuşuq evdə, ailəmizdə. Yəni, düzdür, məndən balaca bir bacım var. Amma mən evin, deyək ki, elə son 5-i kimi evimdə. Yəni, anamın yanında mən çox olmuşam. Yəni, anamdan çox bəhrələnmişəm. Yəni, o tərbiyə ki, o ev, deyir, o tərbiyə evdən gəlir. Həqiqətən də evdən gəlir. Yəni, mən anam məsələn, rəhmətliyik. Söyüş-söymək, qəti onun dilində söyüş yox idi. Heç vaxt istəməzdi ki, sənin ağzından bir söyüş çıxar. Hı-hı. Və yaxud da heç bir acı söz istəməzdi. Doğrudan, onun üstündə çox, mən də deyirəm, övcə doğrudan. Yəni, həqiqətən çox tərbiyəsində o həmişə təbliğ edirdi ki, söyüş olmaz, olmaz. Yəni, onun çox belə misalları var idi, bayaq birini dedim yəni ki, bir tikə bilməyən, min tikə bilməz. Mən də anam rəhmətlik, o həmişə o misalı mənə çəkirdi ki, yenisə yadımda saxlayıb. Sonra deyirdi, kiçik bir hörmətə gəlirmi? Şirin dil minöy yer, bala, acı dil bir öydə yenməz. Yəni, bax, məsələn, belə ibrətamiz sözlər deyərdi həmişə rəhmətlik. Mən anamla nəfəs almışam, mən anam rəhmətə gedəndən sonra elə bilir ki, mən bir 2 ay, 3 ay doğrudan özümə gələ bilmirdim. Bəli. Həqiqətən elə işte, çox. Biz ağrı. Ana böyük varlıqdır. Ana müqəddəsdir həqiqətən. Ona görə elə belə demir ki peyğəmbərimiz ki cənnət ananın ayaqları altındadır. Bəli. Yəni mən üzümü tuturam cavanlarımıza kimin ki valideynləri sağdır, atalar anaları yandadır. Yəni onların sağlığında qədrin bilmək lazımdır. Çünki yaş keçəndən sonra o nə qaytara bilmirsən. Və o insan ağrıdır, mən deyərim. Yəni, nə qədər də ananın yanında olsun, nazın çəksən də filan. Amma yenə deyirsən ki, kaş elə biraz çox baş çəkərdim, kaş çox yanında bəli, dayanardım. Bəli. Yəni, bu doğrudan tükürpədici mövzudur. Ən ağır mövzudur, doğrudan. Ülərcan, canım mənim, valideynləri çox istəyirsən yərin ki, mən böyle eşitdim o sözləri səndən, istərdim. Bizim tamaşaçılarımız da bizim vüqarımızın dilindən eşitsinlər. Efir vasitəsindən salamlarımı göndərirəm ailəmə, anama, atama. Biz də salam göndəririk. Çox sağ olun, Allah razı olsun. Nə bilim, biz kasıb ailədə doğulmuşam mən, amma heç vaxt mənə pulsuzluq yaşatmayıblar. Görməmişəm pulsuzluq nədir, doğrudan. Canım. Valla, nə deyim, elə valideyindən nə desən azdır. Allah razı olsun hamısın. Siz heç olmasa bura gələndə elə danışın ki, biraz boğazdan yuxarı da yol verin. Çünki mən infarkt almaq istəmirəm, başa düşürsünüz. Mən buradan da gedəndə, Vüqar Zakir, buradan da gedəndə Allahım şahiddir ki, hər rast gəldiyim məqamda biraz kövrəlirəmsə, mən sonra gedirəm evdə zır-zır ağlayıram. Ağlayıram, mən kimə baxdım, bunu dedim, ağlayıram. Mənim Afət qızım da evdə bu saat baxır, o da rı deyə bilmir. Bizim bəzi-bəzi dostlarımız kimi rıdan biraz kasıbıq biz. Ona görə, yəni, çox kövrəlirəm. Bilmirəm, Allah xeyrə calasın, belə kövrəliyin iki başı olur. Ya dünyadan köçürsən, ya da ki, nəsə yaxşı bir şey gələcək qarşıma. Yaxşı bir şey gələcək. Amma Allah taala xeyirlisini eləsin. Amin. Mən də belə Allahdan təvəqqim var ki, biraz yaşayım, biraz Allah mənə ömür versin. Niyə görə ömür versin? Mən də öz uşaqlarımın, öz mənəvi evlatlarımın
xoş günlərini görmək istəyirəm. Görmək istəyirəm, əmin olmaq istəyirəm. Çünki o qədər nakamlıq yaşadım mən həyatda ki, dostlarımızla, Zakirlə, Vüqarla söhbət etdikcə buralardan nələr, nələr gəldi, keçdidir Allah bilir. Zakircan, mən səni bu gün də daha yaxından tanıdım. Sənə daha yaxından bələd oldum. Bir müğənni dostu var, bir həmkarı var. Televiziyadan baxırsan, o bambaşqa bir şeydir. Amma yaxın ünsiyyətdə olanda, insanı tanıyanda onu daha çox sevirsən. Mən bugün etiraf edirəm ki, səni çox sevdim. Çox sevdim. Etiraf edirəmirsən ki? Qətiyyən, çox sevindim. Allah razı olsun, Allah sevgizi əsli eləməsin. Mən çox şadam ki, çünki gözəl sənəkar məhz sevir. Bundan böyük fəxir nə olub bəlkə? Özü gözəl bir xanım. Gözəl, duyğusal. Qardaş, gözəl bir xanım, duyğusal. Bu duyğusallıq heç kəsə lazım deyil. Gəlin, biz siz nəyiniyək? Ümumiyyətlə, gedək sənət güşəmizə. Orada bəlkə bir mahnıdan, filanından oxuya bildik. Bəlkə, mən bilmirəm. Amma biraz mən gecikə bilərəm, rica edirəm. Mən bağışlayın, mənim əzizlərim. Axı, mən demişdim ki, mənim təşəkkürlərim var. Təşəkkürlərimi mütləq mən etməliyəm. İlk öncə bu gözəl çiçəklərə görə, bu bizim məkanımızın bəzədilməsinə görə mən Edelweiss Gül Salonuna çox təşəkkür edirəm. Çox sağ olsunlar. Və əlbəttə ki, geyinmə görə Alza mağazası. Yeri gəlmişkən çox gözəl geyimlərdir. Alza-ya mən sipariş verirəm bu geyimlərdən. Və siz də xanımlar seçə bilərsiniz, çox gözəl geyimlərdir. Təşəkkürlər Alza mağazasına və. Əlbəttə ki, bugün dəyişkənlik var saçımda, məkyajımda. Mən Gülnarı xanımı unutmuram, onu çox sevirəm, amma onu demək istəyirəm ki, bugünkü saç düzümümə və məkyajıma görə kimlərə minnətdarım? Bəli, saça görə, mənim əzizim, gözəl xanım, Sevil xanıma təşəkkür edirəm. Yar studiyasında çalışırsınız. Amma məkyajıma görə isə mən bizim Samirə xanıma təşəkkürümü bildirirəm. Çox sağ olsunlar, var olsunlar. Və bir təşəkkürüm də qaldı. Mənim əzizlərim, gəlirsiniz bura, xahiş edirəm. Bir təşəkkürüm də qaldı. Çox dəyərli, əziz. Musiqçi dostlarımıza mən öpürəm hamınızı İsmail xüsusilə sənə ansambl rəhbəri, bədi rəhbəri İsmail Əlizadəyə çox-çox sağ olunlar deyirəm, çox sağ olun və bizim musiqilərimiz, mahnılarımız hələ gedir. Nə oxuyacaq biz? Xayiş, sən oxu, mən deyəcəm neçə dəyə qalın. Oxuyandan sonra, hə, Vüqar, oxuyur. Mikrofon aradan biz. Niyə götürmədin oxumağın mikrofonunu? Niyə məni Vüqar meydanda tək qoymaq istəyir? Ah, bu nə deməkdir? Necə olacaq? Xayiş edirəm. Bunlara zil olacaq, ya. Hə. Nə ürək istəyir? Yeah.
sonsuz aləmdə bu aləm mənə zindan kimidir. Sanki dünya o zaman ya, bağ gülüstan kimidir.
sənə qurban ay pəri. Sağ olun, sabaha qədər inşallah. Öpürəm hamınızı. Hə, getdik.